Bu Ləman serialının yayımı ilə bağlı dəyişiklik edilib. Axşam Az xəbər verir ki, Ekran işinin əvvəlcə 29 sentyabrda yayımlanacağı bildirilsə də, Uzaq Şəhər serialının 14 reytinqlik ilk bölüm açılışından sonra layihənin tarixinin dəyişdirilməsinə qərar verilib. Bu gün nümayiş olunan tizerdə isə tarix qeyd olunmayıb. NTC Media tərəfindən hazırlanan serialın cümə günü yayımlanması planlaşdırılır. Qeyd edək ki, layihənin baş rollarını Selin Şəkərci, Burçin Tərzoğlu, Duyğu Sarışın, Gökçə Eyüboğlu ilə Selin Şəkərci canlandıracaq.